إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. وبعد. Değerli Müslümanlar, Uca Allah insanları yaradarak onların üzerinde müeyyen haklar koymuştur. Allah'ın kulları üzerinde en büyük hakkı insanların ona ibadet etmeleri ve ona hiçbir şeyi şerik koşmamalarıdır. Bundan başka Rabbimiz insanların öz aralarında da müeyyen haklar buyurmuştur. Valideynin övladı üzerinde, kişinin öz hanımı üzerinde, rehberin reyyet üzerinde müeyyen hakları vardır. Böylece Allahu Teala insanların bazılarını diğerlerinden üstün etmiş ve onların üzerine müeyyen hukukların olduğunu bildirmiştir. Uca Allah'ın buyurduğu en büyük haklardan biri de övladların valideynlerle hoş davranmalarıdır. Kur'an-ı Kerim'de El-Ankebut suresinin 8. ayetinde Rabbimiz buyurur: وَوَصَّيْنَا الْاِنْسَانَ بِوَالِدَيْهِ حُسْنًا. Biz insana valideynleriyle güzel davranmağı buyurduk. Hemçinin El-İsra suresinin 23. ayetinde buyurur: وَقَضَى رَبُّكَ أَنْ لَا تَعْبُدُوا إِلَّا اِيَّهُ وَبِالْوَالِدَيْنِ اِحْسَانًا. Rabbin yalnız ona ibadet etmeyi ve ata-ana ile yaxşı davranmağı buyurmuştur. En-Nisa suresinin 36. ayetinde ise buyurur: وَعْبُدُوا اللّٰهَ وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا وَبِالْوَالِدَيْنِ اِحْسَانًا. Allah'a ibadet edin ve hiçbir şeyi ona şerik koşmayın. Valideynlere de yaxşılık edin. İsrail övladları barisinde Uca Allah El-Bəqara suresinin 83. ayetinde buyurur: وَاِذْ اَخَذْنَا مِيثَاقَ بَن۪ي إِسْرَائِيلَ لَا تَعْبُدُونَ اِلَّا اللّٰهَ وَبِالْوَالِدَيْنِ اِحْسَانًا. Bir zaman biz İsrail oğulları ile yalnız Allah'a ibadet edecek, valideynlere xeyrxahlıq edeceksiniz deyə əhd bağlamışdıq. Bundan əlavə, Rəbbimiz bir sıra peyğəmbərlərin də öz valideynləri ilə gözəl davrandıqlarını bildirmişdir. İsa aleyhisselam barədə Allahu Teala Quran-ı Kerimdə buyurur: وَبَرَّنْ بِوَالِدَتِي وَلَمْ يَجْعَلْنِي جَبَّارًا شَقِيًّا. Həm də məni anama qarşı qayğı keş etdi, məni lovğa və bədbəxt etmədi. Yəhya peyğəmbər haqqında Uca Allah buyurur: وَبَرَّنْ بِوَالِدَيْهِ وَلَمْ يَكُنْ جَبَّارًا عَصِيًّا. Həm də ata-anasına qarşı qayğı keş idi, lovğa və asi deyildi. Ayəyə diqqət yetirin. Valideynə qarşı lovğalıq və asilik bir göstəricidir. Nəyin göstəricisidir? İnsanın bədbəxt olmasının göstəricisidir. Nuh aleyhisselam barədə Uca Allah buyurur ki, o belə dua etmişdi: Rabbi ğfirli və li valideyyə və li mən dəxalə beytiyə müminən. Ey Rəbbim, məni, valideynlərimi, evimə mömin kimi daxil olanları və bütün mömin kişi və qadınları bağışla. Həmçinin Quran-ı Kerimdə İbrahim əleyhissalamın kafir atası ilə necə danışdığı qeyd olunur. İbrahim əleyhissalam büt düzəldən, bütlərə ibadət edən və insanlara büt satan bir adamın oğlu idi. Buna baxmayaraq, İbrahim peyğəmbər müşrik olan atasının yanına gəldikdə onunla gözəl tərzdə davranır,
ona en güzel sözlerle müracaat edirdi. Bu hususta Uca Allah Kur'an-ı Kerim'de buyurur. وَذْكُرْ فِي الْكِتَابِ إِبْرَاهِيمَ اِنَّهُ كَانَ صِدِّيقًا نَبِيًّا اِذْ قَالَ لِأَب۪يهِ يَا أَبَتِ لِمَ تَعْبُدُ مَا لَا يَسْمَعُ وَلَا يُبْصِرُ وَلَا يُغْنِي عَنْكَ شَيْئًا. Kitabda İbrahim'i de hatırla. Hakikaten o sadık insan ve peygamber idi. Bir zaman o öz atasına demişti. Atacan, ne için eşitmeyen, görmeyen ve sana hiçbir faydası olmayan bir şeye sitayiş edirsen? Fikir verin. İbrahim Aleyhisselam'ın müşrik ve kafir olan atasına müracaatine bakın. Atacan. Özü de defelerle. Ya ebeti. İnni kad ca'ani min el-ilmi ma lam ya'tika fattabi'ni ehdika siratan sawiyya. Atacan, hakikaten sana gelmeyen bir ilim bana gelmiştir. Bana tabi ol ki seni doğru yola yöneldim. Yine ona böyle hitap eder. Atacan, şeytana ibadet etme. Hakikaten şeytan merhametli Allah'a çok asi oldu. Atacan, korkuram ki merhametli Allah'tan sana bir azap toxunsun ve böylece şeytana yoldaş olasan. Bakın, atası onun dediklerini kabul etmir ve onu tehdit edir. Qala erâgibun ente an âliheti ya İbrahimu le illem tentehi le ercümenneke vehcurni meliyye. Atası dedi, sen benim mabudlarımdan üz mü çevirirsen ey İbrahim? Eğer buna son koymasan, seni mütlek daşkalak edeceğim. Uzun müddet menden uzak ol. Yani atası onun dediklerini kabul etmir. Onu evden kovur. Hatta onu ölümle tehdit edir. Lakin İbrahim Aleyhisselam'ın cevabına bakın. Qale selamun aleyke seestagfiru leke rabbi innehu kana bi hafiyye. İbrahim dedi, sana salam olsun. Ben Rabbimden senin için bağışlanma dileyeceğim. Hakikaten o, mene karşı çok lütfkardır. Bütün bunlar bizim için bir numunedir. Bir defa Peygamber sallallahu aleyhi ve sellemin yanına bir kişi gelip deyir, ey Allah'ın Resulü, insanlar arasında en çok kiminle güzel davranmalıyam? Yani herkesin etrafında müeyyen insanlar var. Hayat yoldaşı, kardeş, bacı, valideyn, konşu, kohum, müdür, dost, iş yoldaşı vesaire. Bunların arasında benim güzel davranışıma kim daha haklıdır? Peygamber sallallahu aleyhi ve sellem de cevabında buyurur ki, anan. Yani gülümsedikte ilk önce ananın yüzüne gülümsemelisin. Hediye verdikte ilk evvel anana hediye vermelisin. Boş vaxtın olduğunda ilk önce anan için ayırmalısın. Yaxşılıq etdikte ilk önce anana etmelisin. Həmin adam soruşur ki, sonra kimə? Peygamber sallallahu aleyhi ve sellem yenə buyurur ki, anana. Anana yaxşılıq et. Həmin adam üçüncü dəfə soruşur ki, sonra kimə ey Allahın Rəsulu? Peygamber sallallahu aleyhi ve sellem yenə də üçüncü dəfə buyurur ki, anana, sonra atana. Buxari və Müslimin rəvayət etdikləri hədislərin birində deyilir ki, bir nəfər Yəməndən Peygamber sallallahu aleyhi ve sellemin yanına gəlib, onunla döyüşə, cihada getməyə izin istədiyi zaman Peyğəmbər sallallahu aleyhi ve sellem ondan soruşur. Valideynlərin sağdırmı? Həmin adam bəli dediyi zaman Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, get onların qayğısına qalmaqla cihad elə. Adam o boyda yol qət edib gəlib ki, döyüşsün. Peyğəmbər sallallahu aleyhi ve sellemin sualına bax. Soruşmur ki, silahın var mı? Döyüşdə olmusan mı? Soruşur ki, valideynlərin sağdır mı? Get, onlara qayğı göstər. Bununla sən cənnət qazanacaqsan. Bir dəfə anası Əbu Hüreyrə radiyallahu anhunu çağırdıqda, o, bəli, buyur, deyir. Sonra da öz-özünə düşünür ki, deyəsən, mən buyur sözünü biraz ucadan dedim. Oturub Allahdan bağışlanma diləyir. Daha sonra da, gedib iki nəfər köylə alıb, onları Allah yolunda azad edir ki, bu günahını yumuş olsun. Günümüzdə isə bir çox gənclər valideynlərini saymır, onlara hörmət etmir, onların üstünə səslərini qaldırır, qışqırır,
Hatta valideynlerini dövenler bile vardır. Ebu Hureyre radıyallahu anhu ise sadece "Bəli, buyur" sözünü azacık ucadan dediği için sıkıntı geçirir ve Allah'tan bağışlanma diler. Bir defa Abdullah bin Mes'ud radıyallahu anhu'nun anası yatmamıştan önce oğlundan su istiyor. İbn Mes'ud radıyallahu anhu da gidip anasına su getirir. Gelip görür ki yuxu anasına galip gelip, anası yatıp. Onu oyatmak istemir. Narahat etmək istəmir onu. Suyu qoyub da getmək istəmir ki, birdən gecə oyanar, suyu görməz. Beləcə anasının yanında durub səhərə qədər onun oyanmasını gözləyir. Baxın, uca Allah Qur'an-ı Kerimdə nə buyurur? وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا إِيَّهُ وَبِالْوَالِدَيْنِ إِحْسَانًا اِمَّا يَبْلُغَنَّ عِنْدَكَ الْكِبَرَ أَحَدُهُمَا أَوْ كِلَاهُمَا فَلَا تَقُلْ لَهُمَا اُفِّنْ وَلَا تَنْهَرْهُمَا وَقُلْ لَهُمَا قَوْلًا كَرِيمًا وَخْفِضْ لَهُمَا جَنَاحَ الذُّلِّ مِنَ الرَّحْمَةِ وَقُلْ رَبِّ ارْحَمْهُمَا كَمَا رَبَّيَانِي صَغِيرًا Rabbin yalnız ona ibadet etmeyi ve ata ana ile yaxşı davranmağı buyurmuştur. Eğer onlardan biri veya her ikisi senin yanında qocalıq yaşına dolarsa, onlara uf belə demə, üstlərinə qışqırma və onlara xoş söz söylə. Onların hər ikisinə rəhm edərək təvazökarlıq qanadının altına al. Valideynlərin qocalıb sənin yanına qaldıqda onlara uf belə demə. Çünki qışqırıb bağırmaq, səsi yüksətmək valideyn üçün ən böyük əziyyətlərdən biri hesab olunur. Rəbbimiz də bizlərə buyurur ki, valideynlərlə danışdıqda onlara uf belə demə. Bu ən kiçik bir sözdür, uf. Bundan kiçik bir söz olsaydı Allah onu zikr edərdi. Əgər valideynə uf demək haramdırsa, deməli başqa sözlər demək, qışqırmaq, səsi yüksətmək daha çox haramdır və daha çox, daha böyük günahdır. Üstlərinə qışqırma və onlara xoş söz söylə. Gördün, valideynin sənin xoşuna gəlməyən bir söz söyləyir. Dinin, tamam, inşallah, oldu, yaxşı, baş üstə. Allah-u Teala buyurur ki, onlara xoş söz söylə. Onların hər ikisinə rəhm edərək onları təvazökarlıq qanadının altına al. De ki, ey Rəbbim, onlar məni böyütdükləri kimi, sən də onlara rəhm et. Pul qazanırsan, onlardan valideynləri üçün də xərclə. Unutma ki, vaxtı ilə valideynlərin özlərinə qıymayıb, öz pullarını sənə sərf ediblər. Valideynini çimizdirmək lazım olduqda, yadına sal ki, vaxtı ilə onlar da sənə baxıblar, səni çimizdiriblər. Abdullah bin Abbas radiyallahu anhumadan valideynlərlə yaxşı davranmağın mənası barədə soruşurlar. Abdullah bin Abbas da Quran-ı Kerimin təfsirini hamıdan yaxşı bilən sahabə idi. O deyir, valideynə yaxşılığın növləri çoxdur. Yenə soruşurlar ki, bəs onda valideynin üzünə ağ olmaq nə deməkdir? Bunu bizə izah elə. İbn Abbas radiyallahu anhümə deyir ki, əgər övlad valideynin yanında paltarının qolunu çırparsa və paltarından toz çıxıb valideynin üzərinə qonarsa, Allah yanında valideyninin üzünə ağ olmuş kəs kimi yazılar. Valideynə asi olmağın bir özəlliyi də ondan ibarətdir ki, Allahu Teala valideynə hörmətsizlik edənin cəzasını ahirətdən öncə bu dünyada verir. Bütün günahların əvəzini Allahu Teala qiyamət günü insana verəcək. Yalnız valideyninə hörmətsizlik edənin cəzasını isə ahirətdən öncə bu dünyada verir. Hakimin Əl-Müstədrak əsərində nəql olunmuş Həsən isnadlı hədisdə Əbu Bəkrə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət etmişdir. Valideynə qarşı çıxmaqdan başqa bütün günahların aqibəti qiyamət gününə saxlanılır. Bunun aqibəti sahibi üçün tezləşdirilir, yəni bu dünyada verilir. İnsan öz valideyninə qarşı nə cür rəftar edirsə, övladları da ona qarşı o cür rəftar edəcək. Əgər bugün sən ata-ananın üstünə qışqırırsansa, nə vaxtsa sənin övladların da sənin üstünə qışqıracaq.
Eğer valideynini dövürsense övladın da seni döyecek. Valideynini şeraitsiz yere köçürürsense ne vaxtsa övladın da seni şeraitsiz bir yere köçürecek. Valideynine derman almırsansa, onlara maddi yardım göstermirsense, müalicə ettirmirsense vaxt gelecek, övladın da sana bunun eynisini edecek. Öləndən sonra ağlamağın, təmtəraqlı mərasim verməyin, mərmərdən daş düzəltməyin sənə faydası olmayacaq. Nə qədər ki valideynin sağdır, çalış onlara yaxşılıq et. Onlarla gözəl davran. Həsənül Basri, rahimahullahın atası vəfat etdikdə, oturub ağlamağa başlayır. Soruşurlar ki, axı sən onlara yaxşı baxırdın. Onlarla gözəl rəftar edirdin. Niyə ağlayırsan? Cavab verir ki, mənim cənnətə iki qapım var idi. Onlardan biri bağlandı. Buna görə ağlayıram. İbn Həcər Əl-Heysəminin Əz-Zəvacir ən iqtirafil kəbair əsərində rəvayət olunur ki, Vahb İbn Münəbbih rahiməhullah demişdir. Uca Allah dedi, ey Musa, valideynlərinə hörmət et. Şübhəsiz ki, biz valideynlərinə ehtiram edənin ömrünü uzadar və ona hörmət edəcək övlad bəxş edərik. Və kim valideynlərinə hörmətsizlik edərsə, biz onun ömrünü qısaldar və ona qarşı çıxacaq övladlar verərik. Əziz müsəlmanlar, valideynlərə yaxşılıq etmək, Quran oxumaqdan, elm tələb etməkdən, cihad etməkdən, nafilə namaz qılmaqdan, nafilə orucdan daha fəzilətlidir. Valideyn kafir olsa belə, bütə ibadət etsə belə, övladın borcudur ki, onunla xoş davransın. Həmçinin sual verilir ki, əgər birinin valideyni vəfat edibsə, övladı onlara hər hansı bir formada yaxşılıq edə bilərmi? Bir dəfə bir kişi Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlib soruşur, ey Allahın Rəsulu, valideynlərimə onlar öldükdən sonra necəsə yaxşılıq edə bilərəmmi? Peyğəmbər sallallahu aleyhi ve sellem də buyurur ki, bəli, bu məsələyə diqqət yetirin. Valideynlərindən biri və ya hər ikisi vəfat ediblərsə, nə etmək lazımdır ki, onlara yaxşılıq etmiş olasan? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bəli, onlar üçün dua etmək, vəsiyyətlərini yerinə yetirmək, onların dostları ilə əlaqə saxlamaq, bir də onların qohumları ilə əlaqə saxlamaq. Bu cür valideynlərə yaxşılıq edə bilərsən. Namazlarda, səcdə zamanı, namazlardan sonra çalış valideynlərin üçün dua edəsən. Onlar üçün Allahdan bağışlanma dilə. Bunun onlara faydası var. Müslimin səhih əsərində Əbu Hüreyra radiyallahu anhudan nəql olunan hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Adəm övladı öldükdə üç əməldən başqa onun bütün əməlləri kəsilir. Davamlı olan sədəqə, faydalı elm və onun üçün dua edən əməli salih övlad. Həmçinin vəsiyyətin yerinə yetirilməsi məsələsinə də diqqət yetirmək lazımdır. Nə qədər insanlar var ki, etdiyi vəsiyyəti övladları uzun müddət keçməsinə baxmayaraq yerinə yetirmirlər. Onların dostları ilə əlaqə saxlamaq, gördükdə onlara salam verirsən, xəstələndikdə ziyarət edirsən, onlara əl tutursan. Çünki onlar valideynlərinin dostu olublar. Bir də onların qardaşları, bacıları, yaxınları ilə əlaqə yaratmaq, onları ziyarət etmək. Bütün bu əməllərlə sən öz valideynlərinə onlar öldükdən sonra belə yaxşılıq etmiş olursan. Rəvayət olunur ki, bir dəfə Abdullah bin Umar radiyallahu anhu Məkkədən Mədinəyə yola çıxmışdı. Özü dəvənin üstündə oturmuşdu, yanında da bir uzunqulağa əşyalarını yükləmişdi. Dostları ilə birlikdə səfərdə idi. Səfər əsnasında qoyun otaran bir çobanla rastlaşırlar. Çoban onlara salam verir və onlara yaxınlaşır. İbn Umar radiyallahu anhu da ona bir şeylər verir. Sonra biraz onunla söhbət edir, ondan özü barədə soruşur. Çoban da özünü təqdim edir ki, mən filankəsin oğlu filankəsəm. İbn Ömər radiyallahu anh deyir ki, sənin atan Ömərin vaxtında Mədinəyə gələn filankəs idi. Artıq atası Ömər də vəfat etmişdi. Çoban da İbn Ömərin kim olduğunu tanımırdı. Həmin adam da cavab verir ki, bəli, mənim atam Ömərin dostu idi. Allah ona rəhmət eləsin. Bunu eşidən İbn Ömər dəvənin üzərindən yerə enib
deyir ki, xoş gördük səni. Sonra cübbəsini və əmmaməsini çıxarıb ona hədiyə verir. Daha sonra uzun qulağını da ona hədiyə verir. Dostlarım bundan təəccüblənib soruşurlar ki, ey İbn Ömər, subhanallah, bu adama yəni çox olmadı mı? 5-10 dirhəm versəydin kifayət edərdi. Paltarını, əmmaməni və minini ona verirsən. Abdullah bin Ömər radiyallahu anh da buyurur ki, bu adamın mənim üzərimdə haqqı var. Soruşurlar ki, onun nə haqqı ola bilər? Axı, sən onu birinci dəfə görürsən. İbn Ömər radiyallahu anh deyir ki, onun atası vaxtı ilə mənim atamın dostu olub. Atam o vaxt mənə demişdi ki, o, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşidib. Şübhəsiz ki, ən gözəl əməllərdən biri insanın öz atasının dostlarına yaxşılıq etməsidir. Odur ki, çalış valideynlərin sağ ikən onların razılığını qazanasan ki, Allah da səndən razı qalsın. Tirmizinin Sünən əsərində səhih isnadlı hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Allahın razılığı valideynin razılığında, Allahın qəzəbi də valideynin qəzəbindədir. Unutma ki, valideynə asi olmaq, onların üzərinə səsini qaldırmaq, buyurduğunu etməmək, onlara hörmətsizlik etmək ən böyük günahlardandır. Peyğəmbər sallallahu aleyhi və səlləm sahibini həlak edən 7 günah barəsində ondan soruşulduqda o demişdi, Allaha şərik qoşmaq, ikincisi valideynin üzünə ağ olmaq. Sonda hər birimizin adından dua edərək deyirəm, Allahım, aramızda kimin valideyni sağdırsa, bizləri onlara yaxşılıq etməyə müvəffəq et. Allahım, dünyadan köçüb getmiş valideynlərimizi qəbr əzabından və cəhənnəm əzabından qoru. Onların günahlarını əff et. Bizləri cənnətdə onlara qovuşdur, ya Rabbim. Allahım, bizlərə əməli salih övladlar nəsib et. Allahım, bizlər üçün dualar edən, bizim üçün Allahdan bağışlanma diləyən və bizim üzümüzü ağ edən övladlar nəsib et. Allahım, xeyirsiz övladlardan, bizlərə ağalıq edəcək övladlardan sənə sığınırıq. Subhanakallahumma və bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka və tubu ileyk.